Bugün Prezident İlham Əliyev, Faiq Qürbətov, Biləsuvar rayon icra hakimiyyətinin, Elmir Bağırov isə Saatlı rayon icra hakimiyyətinin başçısı vəzifələrinə təyin olunmaları ilə əlaqədar video formatda qəbul edib. Bugün siz Biləsuvar və Saatlı rayonlarına icra başçıları vəzifəsinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı siz öz işinizlə doğrulacaqsınız. İlk növbədə rayonlarda vəziyyət düzgün təhlil edilməlidir. Mövcud olan nöqsanlar, çatışmamazlıqlar araşdırılmalıdır. İnsanları narahat edən problemlər öz həllini tapmalıdır. Əgər hansısa problem rayon səviyyəsində öz həllini tapa bilmirsə, mərkəzi icra orqanlarına, Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, adiyyəti nazirliklərə müraciət etməlisiniz. Siz öz işinizdə həmişə insanlarla bir yerdə olmalısınız. İnsanlar sizin qayğınızı hiss etməlidirlər. Bütün kətləri bir-bir gəzib, vətəndaşlarla görüşüb, mövcud olan problemləri onların dilindən eşitməli və problemləri həll etməlisiniz. Mən bunu bir neçə dəfə demişəm, bir də demək istəyirəm ki, əgər ölkəmizin bütün kəndlərində mövcud olan problemlər həll olunarsa, demək olar ki, biz öz işimizi daha da yüksək səviyyə qaldıra bilərik. Rəhbərlik edəcəyiniz rayonlarda regionların sosial-iqtisadi inkişafı dövlət proqramları çərçivəsində dövlət xətti ilə və dövlət vəsaiti hesabına çox işlər görülüb. Rayonlarda bütün infrastruktur layihələri uğurla icra edilir. Bu layihələrin böyük hissəsi artıq icra edilib, başa çatıb. Bildiyiniz kimi, hal-hazırda 4-cü regional inkişaf proqramı icra edilməkdədir və bu proqramların tərtib edilməsində yerlərdən gələn müraciətlər xüsusi rol oynamışdır. Məhz yerlərdən gələn müraciətlər əsasında bu proqramlar tərtib edilib və ardıcıllıqla icra edilir. Əgər 2004-cü ildə birinci proqram və ondan sonraki illərdə digər proqramlar qəbul olunmasaydı, bugün Azərbaycan regionları bu qədər inkişaf edə bilməzdi. Biz bütün bölgələrdə əsas infrastruktur layihələrini ya başa çatdırdıq, ya da ki, buna çox yaxınıq. O cümlədən Biləsuvar və Saatlı rayonlarında elektrik enerjisi ilə bağlı olan məsələlər öz həllini tapıbdır. Qazlaşma hardasa 100%-a yaxınlaşır və 100% olmalıdır. Növbəti illərdə qazlaşma 100% səviyyəsində çatmalıdır. Avtomobil yolları çəkilir, içməli su layihələri başa çatıb, bu həm Saatlı, həm Biləsuvar şəhərləri üçün çox ciddi problem idi həmişə. Artıq Ümumdünya Səhiyyə Təşkilatının standartlarına cavab verən içməli su şəhər sakinlərinə çatdırılır. Eyni zamanda kətlərdə modul tipli təmizləyici qurğular, arteziyan quyular vasitəsilə bu məsələlər öz həllini tapır və bundan sonra da buna xüsusi diqqət göstərilməlidir. Eyni zamanda suvarma məsələlərinə də. Çünki həm keçən il, həm bu il quraqlıq vətəndaşlara böyük problemlər yaradıb. Kənd təsərrüfatının daha da böyük templərlə inkişafını əngəlləyib və nəzərə alsaq ki, həm Saatlı, həm Biləsuvar rayonları taxılçılıq, pambıqçılıq rayonlarıdır. Burada əlbəttə ki, su amilinin çox böyük önəmi var. Kənd təsərrüfatı ilə əlaqədar hal-hazırda ölkəmizdə icra edilən islahatlar öz səmərəsini verir. 7 ay ərzində kənd təsərrüfatı artıbdır. Düzdür, artım o qədər də yüksək rəqəmlərlə ölçülmür. Daha da yüksək ola bilərdi. Ancaq yenə də demək istəyirəm ki, quraqlıq böyük problemlər yaratmışdır. Və həm taxılçılıqda, həm pambıqçılıqda əsas məqsəd
məhsuldarlığın artırılmasıdır. Hesab edirəm ki, buna imkanlar var. Ölkə üzrə taxılçılıqda orta məhsuldarlıq bu il 30 sentlerin üstündədir. Halbuki bəzi təsərrüfatlarda, harda ki, müasir texnologiyalar tətbiq olunur və suvarma problemləri öz həllini tapıb, bu rəqəm hər hektardan 70 sentlərə çatıb və bu da Avropanın ən qabaqçıl ölkələrinin səviyyəsində olan nəticədir. Yəni, bu onu göstərir ki, bunu etmək mümkündür. Sadəcə olaraq, düzgün yanaşma olmalıdır. Bütün agrotexniki qaydalara əməl edilməlidir. Suvarma məsələləri öz həlli tapmalıdır. Və son illərdə kənd təsərrüfatının inkişafına qoyulan investisiyalar birbaşa və dolayı yollarla qoyulan investisiya, o cümlədən infrastruktur layihələrinə böyük inkişafa səbəb olubdur. Texnika ilə təminat baxımından heç bir problem yoxdur və dövlət tərəfindən verilən subsidiyaların şəffaflaşdırılması istiqamətində çox önəmli islahatlar aparılıb və həm fermerlər üçün daha da uyğun sistem yaradılıb, çox şəffaf sistem yaradılıb, eyni zamanda dövlət orqanları üçün də nəzarət mexanizmi təkmilləşib. Çünki bu da olmalıdır. Bildiyiniz kimi, fermerlərə böyük həcmdə subsidiyalar verilir və biz elə etməliyik ki, bu subsidiyalara çox ciddi nəzarət olsun, pozuntular olmasın və yerli icra orqanlarının bu sahədə çox böyük rolu vardır. Sahibkarlığın inkişafı ölkəmizin ümumi inkişafı ilə birbaşa bağlı olan məsələdir. Bizim iqtisadiyyatımız öz dayanıqlığını saxlamalıdır, möhkəmləndirməlidir və buna nail olmaq üçün əlbəttə ki, qeyri-neft sektorumuz inkişaf etməlidir. Bu inkişaf 2020-ci ilə qədər çox sürətli idi. Pandemiya ilə əlaqədar bütün ölkələrdə iqtisadi tənəzzül müşahidə olunur, o cümlədən bizdə. Ancaq bizdə bu rəqəm kifayət qədər aşağı səviyyədədir. İqtisadiyyat cəmi 2.8% düşübdür 7 ay ərzində. İnkişaf etmiş ölkələrin bəzilərində bu rəqəm 30%-a çatıb. Avropa məkanında 20%-a çatır. Ümumi Avrozona məkanında haradasa 15%-a yaxındır. Ona görə Azərbaycanda bu rəqəmin aşağı səviyyədə olması hesab edirəm ki, bizim böyük nailiyyət kimi qiymətləndirilməlidir. Ancaq qeyri-neft sektorunda, xüsusilə sənaye istehsalı sahəsində inkişaf var və bu inkişaf 13%-dir. Bu, hesab edirəm ki, indiki dövr üçün tarixi nailiyyətdir və nəyin hesabına biz buna nail olmuşuq? Sahibkarlığın inkişafı hesabına, verilən güzəşli kreditlərin nəticəsində və sahibkarların məsuliyyəti nəticəsində. Azərbaycanda artıq yetişmiş sahibkarlar sinifi ölkə iqtisadiyyatının inkişafında mühüm rol oynayır və siz də sahibkarlara dəstək olmalısınız. Əfsuslar olsun ki, bəzi rayonlarda sahibkarlar incidilir, onlar qarşısında süni əngəllər törədilir, onlardan yerli icra orqanları tərəfindən rüşvət tələb olunur, pay tələb olunur. Buna qətiyyən yol vermək olmaz və bu məsələlərə çox ciddi nəzarət olmalıdır. Sahibkarlar dövlət məmurları tərəfindən yalnız dəstək görməlidirlər, köməklik görməlidirlər və sahibkar ancaq dövlətin vergisini ödəməlidir. Bundan başqa heç bir vəsait heç kimə ödənilməməlidir. Və əlbəttə ki, o sahibkarlar ki, öz sosial məsuliyyətini dərk edir və ağır vəziyyətdə yaşayan insanlara əl tutur, əlbəttə ki, o sahibkarlara mənim münasibətim də fərqlidir, müsbətdir və şadam ki, son illərdə belə sahibkarların sayı artmaqdadır. Dövlət sahibkarlara dəstək göstərir, müdafiə edir, şərait yaradır, onların gəlirlərinin artırılmasına çalışır.
sahibkarlar da öz növbəsində dövlətin vergisini qəpiyinə qədər ödəməlidirlər. Burada kölgə iqtisadiyyatına yol verilməməlidir. İkili mühasibat olmamalıdır və əgər olarsa bu sahibkarlar məsuliyyətə cəlb edilməlidir və eyni zamanda bugün hələ də ağır vəziyyətdə yaşayan insanlara köməklik göstərməlidirlər. Biləsuvar və Saatlı rayonlarında Ermənistan-Azərbaycana qarşı hərbi təcavüz nəticəsində öz torpaqlarından didərgin düşmüş köçkünlər yaşayır. Onlar üçün şərait yaradılır. Mənim yadımdadır ki, prezident kimi ilk açdığım köçkün qəsəbəsi Biləsuvar rayonunda olmuşdur. Və siz də köçkünlərə xüsusi diqqət göstərməlisiniz. Dövlət bu dəstəyi əsirgəmir və bildiyiniz kimi həm köçkünlər üçün yeni evlər tikilir, şəhərciklər salınır. Təkcə bu il 7000 köçkün ailəsi yeni mənzillərlə, evlərlə təmin ediləcəkdir. Eyni zamanda köçkünlərə verilən müavinət də artırılır və keçən il 50% növbəti dəfə 50% artım olmuşdur. Siz çalışmalısınız ki, rəhbərlik edəcəyiniz rayonlara sərmayə qoyulsun. Həm yerli, həm xarici investorları rayonlara cəlb etməlisiniz. Onları maraqlandırmalısınız. Onlara şərait yaradmalısınız. Çünki investisiya olmadan heç bir bölgə, heç bir rayon inkişaf edə bilməz. Və düzdür, bugün dövlət investisiyaları hesabına işlərin böyük əksəriyyəti görülür. İlk növbədə dediyim kimi infrastruktur layihələri və digər layihələr. Ancaq özəl sektorun inkişafı təbii ki, sərmayə tələb edir. Hal-hazırda, onu da deməliyəm ki, xarici investorları aqrar rayonlara cəlb etmək o qədər də asan deyil. Bunu biz hamımız başa düşməliyik. Xüsusilə bugün dünyada hələ ki davam edən maliyyə və iqtisadi böhran bu imkanları məhdudlaşdırır. Eyni zamanda pandemiya dövründə ümumiyyətcə iqtisadi fəallıq çox aşağı düşüb və nə vaxt bu iqtisadi fəallıq dünyada bərpa ediləcək və ediləcəkmi yaxın gələcəkdə bunu demək mümkün deyil. Ona görə biz gərək bu məsələyə çox pragmatik nöqteyi nəzərdən yanaşaq və bilməliyik ki, bugün xarici investorlar üçün Azərbaycanda cəlb edici sahələr energetika sahəsi ilə bağlıdır. Neft-qaz layihələri, elektrik enerjisinin istehsalı, bərpa olunan enerjinin istehsalı, nəqliyyat layihələri, o ki, qaldı kənd təsərrüfatı layihələrinə əlbəttə ki, çalışmaq lazımdır. Ancaq əsas ümidimiz yerli investorlaradır və yerli sahibkarlar Azərbaycana pul qoymalıdırlar. İlk növbədə bugün Azərbaycan sahibkarları ölkəmizdə mövcud olan və gündən günə möhkəmlənən sabitlikdən, əmin-amanlıqdan istifadə edərək dövlət tərəfindən onlara verilən dəstəkdən faydalanaraq, onlar üçün yaradılmış şəraitdən bəhrələnərək, iqtisadiyyatımızın liberallaşmasından xeyir görərək, xarici ölkələrə böyük həcmdə sərmayə qoyulur. Bu təbiidir. Bu dünya iqtisadiyyatı belə işir. Belə idarə olunur. Və bunu biz qadağan edə bilmərik. Ancaq xarici ölkələrə 10 milyonlarla dollar həcmində investisiya qoyan Azərbaycan sahibkarı ilk növbədə öz vətənini düşünməlidir. İnsanları düşünməlidir. Onu düşünməlidir ki, bugün pandemiya dövründə neftin qiymətinin kəskin düşməsi şəraitində işsizlik arta bilər. Ona görə burada əlbəttə ki, bu sahibkarların mənəvi öhdəliyi olmalıdır. Və mən Azərbaycan sahibkarlarına üst tutub deyirəm, indiki şəraitdə sizin vəsaitiniz ölkə iqtisadiyyatının xeyrinə işləməlidir. Azərbaycana pul qoyun. Burada sizin vəsaitiniz
ən yüksək səviyyədə qorunur. Azərbaycanda biznes iqlimi ildən ilə yaxşılaşır və Doing Business proqramı çərçivəsində biz hesab edirəm ki, tarixi nailiyyətlər əldə eləmişik. Prezident və hökumət sahibkarları bundan sonra da dəstəkləyəcək. Ona görə indiki şəraitdə böyük vəsaiti xarici ölkələrə qoymaq hesab edirəm ki, düzgün olmaz. Pandemiya başa çatsın, neft bazarlarında vəziyyət sabitləşsin, iqtisadi inkişaf öz tempini alsın, ondan sonra mən etiraz eləmirəm. Necə ki, bugünə qədər etiraz eləməmişəm. Amma indiki şəraitdə hesab edirəm ki, bu dözülməzdir. Əlbəttə ki, biz bunu hansısa qanun yollarla qadağan edə bilmərik və belə bir fikrimiz də yoxdur. Ancaq nəzarət edə bilərik və Azərbaycanın adiyyəti qurumları buna gərək ciddi fikir versinlər və əgər indiki şəraitdə Azərbaycan biznesmenləri, o cümlədən böyük biznesin nümayəndələri xarici ölkələrə vəsait qoymaq istəyəcəklərsə, gərək bunu əsaslandırsınlar və bu məsələ diqqət mərkəzində olmalıdır. Ona görə hesab edirəm ki, bu sözlərdən sonra ölkə iqtisadiyyatına, o cümlədən regionlara, özəl sektor tərəfindən daha böyük həcmdə investisiyalar qoyulacaq və siz rayonların rəhbərləri kimi sahibkarlara yaxşı şərait yaradmalısınız. Və bu özlüyündə yeni iş yerlərinin yaradılmasına gətirib çıxaracaq. Buna da ehtiyac var. Çünki pandemiya ilə əlaqədar bəzi insanlar öz işlərini itiriblər müvəqqəti olaraq. Ona görə dövlət onların yardımına gəldi, onlara əl tutdu, onlara əl uzatdı və bildiyiniz kimi işini itirmiş insanlar, o cümlədən qeyri-formal sahədə çalışan insanlar dövlət tərəfindən maddi cəhətdən dəstəklənir. Eyni zamanda bu il rekord sayda ödənişli ictimai iş yerləri açılmaqdadır. Bu iş yerlərinin sayı 90 minə çatacaq və bu sahədə də şəffaflıq olmalıdır. Çünki son vaxtlar həbs olunan bütün icra başçılarının demək olar ki, cinayət əməlləri eyni idi. O cümlədən az təminatlı təbəqə üçün nəzərdə tutulmuş ödənişli ictimai iş yerlərinin də əmək haqqının mənimsənilməsi onlar üçün adi hala çevrilmişdir. Bütün həbs edilmiş icra başçılarının ya öz otaqlarından, iş otaqlarından, ya onların köməkçilərinin otaqlarından insanların ödəniş kartları çıxdı. Yəni, kasıb adamın puluna, özü də bu minimum əmək haqqı səviyyəsində olan əmək haqqına göz tikmək vicdansızlıqdır. Və bu məsələyə çox ciddi nəzarət mexanizmi olmalıdır. Həm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən, həm yerli icra orqanları tərəfindən. Bu məsələ mənim nəzarətimdədir və bu sahədə və bütün başqa sahələrdə tam şəffaflıq olmalıdır. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə Azərbaycanda sözdə yox, əməldə aparılır. Bu mübarizə xalq tərəfindən yüksək qiymətləndirilir. Mən minlərlə məktub alıram vətəndaşlardan. Onlar mənim bu addımlarımı alqışlayır və eyni zamanda bəzi məsələlərə diqqətimi çəkir və şadam ki, son vaxtlar ictimai nəzarət mexanizmi daha da mütəşəkkil forma alır. Mən bunu alqışlayıram. Siz də öz işinizdə insanlara arxalanmalısınız və rayonlarda ictimai nəzarət mexanizmi təkmil olmalıdır. O, sizə də öz işinizdə köməkliyi göstərəcək ki, bəzi məsələlər ki, sizin diqqətinizdə deyil, ictimai tərəfindən bu məsələlər sizin diqqətinizə çatdırılacaq və beləliklə bu məsələlər öz həllini tapacaq.
Korrupsiya və rüşvətxorluq halları bütün ölkələrdə var. Əsas məsələ odur ki, dövlət və hökumət bu məsələlərə hansı prizmadan yanaşır. Azərbaycanda bu məsələlərə dözümlülük sıfır səviyyəsindədir və hesab edirəm ki, gördüyümüz işlər bunu təsdiqləyir. Təkcə yerli icra orqanlarının rəhbərləri yox, eyni zamanda mərkəzi icra orqanlarının rəhbərləri məsuliyyətə cəlb edilibdir və bu məsələlər ictimailəşdirilir. İctimaiyyət bütün görülmüş işlərdən xəbərdar olmalıdır və mənim eyni zamanda insanların vəzifələrə təyinatı ilə olan tövsiyələrim artıq ictimaiyyətə çatdırılır. Mən deyə bilərəm ki, bütün dövrümdə yeni təyin edilmiş icra başçılarına öz tövsiyələrimi verirdim və bu tövsiyələr bizim ümumi yanaşmamızı əks etdirir. Son vaxtlar bunu biz ictimaiyyətə də təqdim edirik ki, ictimaiyyət də bilsin və sizin rəhbərlik edəcəyiniz rayon sakinləri də bilsinlər ki, mən sizə hansı tapşırıqlar vermişəm və siz bu tapşırıqları necə yerinə yetirirsiniz. Ona görə sizin işinizə ən düzgün və ədalətli qiyməti xalq verəcəkdir. Və əminəm ki, siz elə işləyəcəksiniz ki, xalq sizin işinizdən razı olsun. Siz eyni zamanda öz davranışınızla insanların hörmətini qazanmalısınız. Təvəzzükar olmalısınız. Həm işdə, həm məişətdə, həm özünüz, həm yaxın qohumlarınız. İnsanları qıcıqlandıra biləcək addımlar atmamalısınız. Özünüzü hamıdan yuxarıda hiss etməməlisiniz. Bəzi hallarda bəzi xırda səviyyəli məmurlar özlərini elə aparırlar ki, sanki bütün dünya bunlara borcludur. Özlərini ağa kimi, xan kimi aparırlar. İnsanlara yuxarıdan aşağı baxırlar. Mən demişəm dəfələrlə ki, bütün dövlət məmurları prezident başda olmaqla xalqın xidmətçisidir. Bəs buna görə biz bu vəzifədəyik. Buna görə xalq mənə etibar göstərib və mən bütün təyin elədiyim kadrlardan bunu tələb edirəm. Ancaq əfsuslar olsun ki, bir çox hallarda, bəzi hallarda yox, bir çox hallarda dövlət məmurları özlərini apara bilmirlər. Onlar hesab edirlər ki, onlara hansı xüsusi imtiyaz verilib. Onlar qanunları pozurlar. Bəzi hallarda çox ciddi pozurlar. Cəmiyyətimizdə formalaşmış ənənəvi davranış qaydaları pozurlar. Özünü xalqdan yuxarıda hiss edirlər. Təkəbbürlə yanaşırlar. Ona görə belə hallar mənə məruzə ediləndə dərhal müvafiq göstərişlər verilir və bu insanlar cəzalandırılır. Ya inzibati qaydada, ya da ki, cinayət məsuliyyətinə cəlb edilir. Ona görə rəhbərin təvəzzükarlığı, rəhbərin yaraşığıdır. Bir, ikincisi, rəhbərin mənəvi haqqı olmalıdır ki, insanlardan, öz tabiçiliyində olan insanlardan nə isə tələb etsin. Əgər bu mənəvi haqq yoxdursa, nə istəyirsiniz deyin, nə istəyirsiniz eləyin, sizə nə hörmət olacaq, nə də ki, rəğbət olacaq. Ona görə siz məişətdə də nümunə olmalısınız, işdə də nümunə olmalısınız. Və özünüzü təvəzzükar aparmalısınız. Bu, bütün məmurlara aiddir. Bütün məmurlara, bütün ictimai işlərdə işləyən insanlara. Və bizim bu məsələ ilə bağlı siyasətimiz eyni zamanda konkret işlərdə də özünü göstərir. Hesab edirəm ki, hər kəs artıq bunu özü üçün yəqin edib və qaydaların pozulması və bunun acı nəticələri hər kəs üçün dərs olmalıdır.
kadr siyasətində gərək düzgün addımlar atılsın. Bəzi hallarda rəhbərlər özlərinə yaxın olan, özlərinə sadiq sayılan kadrları önə çəkirlər və o kadrların digər xüsusiyyətləri nəzərə alınmır. İlk növbədə hansısa məmura yox, dövlətə sədaqətli insanlar, vətənə sədaqətli insanlar önə çəkilməlidir. Müstəqilliyi, müstəqil həyatımızı hər şeydən üstün tutan insanlar önə çəkilməlidir. Vətənpərvər insanlar, milli ruhda tərbiyə alan insanlar, milli dəyərlər əsasında tərbiyə olan insanlar önə çəkilməlidir. Və əlbəttə ki, bu insanların peşəkarlığı da yüksək səviyyədə olmalıdır. Ona görə kadr siyasəti bu prinsiplər əsasında qurulmalıdır. Və sizin də icra başçıları kimi işinizin əsas prinsipləri məcbu olmalıdır. Vətənə, dövlətə sədaqət, peşəkarlıq, şəffaflıq, dürüstlük və belə olan halda həm vətəndaşlar sizi dəstəkləyəcək, mən də sizin işinizə yüksək qiymət verəcəm. Əks təqdirdə, əgər əri yolla getsəniz, onda qanun qarşısında cavab verəcəksiniz. Mən əminəm ki, bütün mənim tapşırıqlarım, tövsiyələrim sizin gündəlik həyatında əsas prinsiplər olacaq və qısa müddət ərzində həm Biləsuvar, həm Saatlı rayonlarında həm ictimai abhava yaxşılaşacaq, eyni zamanda rayonların inkişafı təmin ediləcəkdir. Sizi təbrik edirəm və uğurlar arzulayıram. Buyurun. Cənab Prezident, icazə verseydiniz ilk öncə öz adından və yəqin ki, həmkarımın adından bizə göstərilən yüksək diqqət və etimada görə öz minnətdarlığımızı bildirək və əmin edək ki, yaxın gələcəkdə sizin bu etibarınızı biz var gücümüzlə etimadımızı doğrulacaq. Və sizin demək olar ki, bugünkü və ümumiyyətlə bütün çıxışlarınızda göstərdiyiniz o nöqtələr ki, vətəndaşların məmnunluğu, iqtisadi bu havanın yaxşılaşdırılması, yerli və xarici səhmdarların Azərbaycanın o bölgələrində və hazırki dövrdə Belasor və Saatlə cəlb olunması bizim əsas prioritet sahələrdən biri olacaqdır. Və ilk öncə onu da qeyd edeyim ki, əsas məsələ də budur ki, yerlərdə yeni iş yerlərinin açılması və bununla da qeyd etdiyiniz kimi vətəndaş məmnunluğunun nail olmasıdır. Bir daha sizə təşəkkürümü bildirirəm və inanın ki, biz sizin etibarınızı doğrulacaq. Sağ olun. Möhtərəm Cənab Prezident, mənə göstərdiyiniz bu yüksək etimada görə sizə dərin minnətdarlığımı bildirirəm. Bu yüksək etimaddan irəli gələn məsuliyyətin böyüklüyünü anlayıram. Sizə əmr etmək istəyirəm ki, öz fəaliyyətimlə həyata keçiriləcək işlərdən daima yorulmadan var qüvvəmlə çalışacağım. Çox sağ olun Cənab Prezident, bir daha sizə təşəkkür edir, minnətdarlığımı bildirirəm. Sağ olun, uğurlar arzulayıram sizə.